Əz dostlar, hər vaxtınız xeyr olsun. Yenə bir videoda görüşürük. Bu videonun adından göründüyü kimi, Gepafos qaraciyər üçün olan ə, dərman bu dərman haqqında danışacağıq. Ümumiyyətlə biz ə, yəqin ki, bundan sonra hər həftə bir dərman haqqında, ən azı bir dərman haqqında videolar olacaq, yayımlanacaq. Mən baxıram çünki internetdə ə, dərmanlar haqqında geniş videolar və yaxud geniş yazılar, məqalələr yoxdur və insanlar təbii ki, Instagram aptekimiz səhifəsinə, WhatsApp nömrəmizə, onlarla əlavə e, YouTube-da və TikTok-da yazırlar. Dərmanlar haqqında öyrənmək istəyirlər. Mən də bacardığım qədər, gücüm çatdığı qədər bu mövzuda paylaşımlar eləyirəm ki, insanlar faydalanсын. Cəfafosu həm Instagram-da, həm TikTok-da videolarını paylaşmışam. <coughs> Bəzi müştərilər deyirlər ki, bəs e, Ad yazılar orda. Mən də adını çəkməyəcəm anti-reklama olmasın deyə. Bir dərman var, onun içib boş gəlirdi həmişə. E, tapa bilmirdik. Əvvəl 30 dənə idi, sonra 100 dənə alsı çıxdı, falan filan belə. E, i̇ndi də elədirmi? Yox, göstərirəm, içi doludur. Və 3 dənəlik set olur içində. Bir də Anataysiya kağızı var. İçində hər şey yazılıb. Bunların əlavə Mən bunu belə qoyum ki, siz görə biləsiniz. Və təbii ki, həmişəki qaydada elayacam. Annotasiyasından oxuyacam yenə. Deməli, Gepafos əsində nədir? Və Gepafosun içində nələr var? Məsələn, Gepafosda var 60 mg fosfolipid. Gliserizin turşusu var 80 mg. L-Arnitin var 200 mg. Silimarin var 200 mg. Encinar ekstraktı, yəni artişok deyirlər ona var, ıı, 250 milliqram. Farmakoloji qrupu: hepatoprotektor, antiviral, dezintoksikan, hipoazotemik, hipoamonyemik, öt gövucucu. Az öncə oxuduq ki, fosfolipid, gliserizin, L-arnitin, silimarin və artişok tərkibində var. Və bu 5 birləşmənin 5 birləşmənin yaratdığı tək kombinasiyanın istifadəsində göstəricilər, yəni qısacası dərman hansı hallarda istifadə olunur? Xroniki virus hepatitlərində, keçirilmiş kəskin virus hepatitlərindən sonrakı reabilitasiya dövründə. Pi mübadiləsinin pozulması ilə əlaqədar qaraciyərin zədələnməsində. Məsələn, qaraciyərdə pi mübadiləsi pozulur və qaraciyər piylənir. Deyirsə ki, ə, Qara ciyər filənməsində istifadə eləmək olar mı? Hansı ki, Instagram və TikTok-da videoların altına yazırsınız. Təbii ki, istifadə edə bilərsiniz. O cümlədən steatoz, yəni P hepatozu və qara ciyərin P distrofiyası. Müxtəlif etiolojiyalı qara ciyər sirozları. Yəni etiologiyas yaranma səbəbi, yaranma tarixçəsi belə deyək də. Ənə yəni, müxtəlif səbəblərdən yaranan qara ciyər sirozunda siz bunu rahatlıqla istifadə edə bilərsiniz. Qısa olaraq siroz xəstələri istifadə edə bilər və bütün fazalarında istifadə edə bilərsiniz. Lipid, xolesterin mübadiləsi pozuntusunun kompleks müalicəsində. Məsəl götürsəz həkimə deyir ki, "A, sənin mi sənin nə qədər xolesterinin var. Bunu aşağı salmaq lazımdır." Qepatfosal istifadə eləyir və təbiqət orada digər şeylərə də diqqət etmək lazımdır. Müxtəlif ağırlıq dərəcəsində olan qaraciyər ensefalopatiyaları. Xəstələrin zülal çatışmazlığından parenteral qidalandırılması zamanı. Hamiləlik toksikozları, heptozlar və hamiləlik vaxtı toksikoz yaranarsa istifadə olmaq olar. Daşsız xroniki kolesistitdə, yəni bu artıq ödə a etdi Bu yolunun hipokinetik diskineziyasında istifadə olunur. Hepatotoksik preparatların qəbulu və qaraciyərindərman zədələnmələri. Yəni insan o qədər dərman təyinat ala bilər ki, həkim ona yazar və bəzi naşəkimlərin əlində görsən ki, dərmanı yazır, amma fikirləşmir bunun böyrəyini, mədəsini, qaraciyərini cəbubuuna nə edə bilər də. Yəni onda artıq qaraciyərdə böyük problemlər yaranı bilər. Və bu dərman yüklənmələri, çox molekullara qəbul edir insanın dərman yüklərəm maddələrinin verdiyi zədələri gepofos ıı, aradan qaldırır. Ki siz o problemlə üzləşsəz, tam rahat şəkildə gepofos içə bilərsiniz. Profilaktika olaraq da içə bilərsiniz. Ağır metal, halogen və karbohidrogen zəhərlənmələrində. Yəni ağır metal, halogen, karbohidrogen bu problemlərdə belə bir zəhərlənmələriniz olarsa, ki, inşallah olmaz onda bu daha çox zavotlarda falan işləyən adamlar, sonra laboratoriyalarda işləyən adamlarda ola bilən şeylərdir. Üzümənşəli halleytsellə zəhərlənmələr. Ha, burada çox qəşəng bir şey var. Etil spirti ilə kəskin zəhərlənmələr. Bu spirtçənlər var, alkoqoliklər var. Bax bunlar. Alkoqalizm. Alkoqolun qəbulu zamanı zə qaraciyərin zədələnmələri. Eyni zamanda siz bunu istifadə edə bilərsiniz siqaretin vurduğu zərərlər. Siqaretin vurduğu zərər elə ə, toksindir ha. Ola deyim, yəni siqaret nikatinin qaraciyərə və nikatinlə bərabər də karbon dioksidin və deməli nikatinin və qətran karbon dioksid. Bax bunus Çox misal üçün gün ərzində adam var 3 başqa siqaret çəkir. Yəni o adam bunu istifadə edə bilər. Çox rahatlıqla istifadə edə bilər özdə. Yəni gündə bir tabletka və yaxud 1-2 dəfə yeməkdən sonra istifadə edə bilər. Bu onda problem yaratmayacaq. Əksinə qaraciyərə olan o udar dəir hansı ki e, siqaret çəkən adamlarda belə deyə də günə bir qutu dan artıq çəkirlər. Bir qutu çəkənlər də istifadə eləyə bilər. Ay, yəni elə bir şey yoxdur ki, onlar istifadə elə bilməz. Məsəl üçün 2 qutu, 3 qutu çəkən adamlar var və keyfiyyətli siqaret çəkən adamlar, adamlar var ki, məsəl üçün ə, çox belə ucuz, qəpi quruşa olan siqaretlər çəkirlər və o adamlar bundan istifadə eləsələr çox yaxşı təsir göstərəcək. Təbii ki, amma qəpiyə siqaret alan adamın buna 25 manat verməyə də güc olacaqmı? O da biraz sual işarəsidir. Dozalanması isə belədir. Bir kapsuldan gündə 1-2 dəfə yeməkdən sonra içilir. Əlavə təsirləri isə nadir hallarda dəri reaksiyaları, ürəkbulanma və qusma verə bilər. Yəni o da hansısa yüngül həssaslıqdan yaranan bir nəticə olacaq. Əks göstərişləri amma biraz genişdir ki, hansı xəstələr istifadə edə bilməz kəsik böyrək çatışmazlığı. Yəni kreatinin səviyyəsinin plazmada 3 milliqram drop 100 millilitr olması, yəni bu artıq kreatinin səviyyəsidir. O səviyyəyə qədər, o səviyyədədirsə artıq içə bilməsiz. Perəparatın tərkibindəki hər hansı komponentə qarşı hiperhassasiyət. Bu hər dərmanın təşkibində yazılan cümlədir zətn. Gepofos, hipertenziya, arterial hipertoniya olan xəstələrdə ehtiyatla istifadə olunur. Yəni bu artıq təzyiq problemi olan, hipertoniyası olan, hipertenziyası olan xəstələrdə istifadə olunmağı biraz ehtiyatdan olur. Ona görə həkim diqqətli şəkildə ona yan dərmanlar da təyin eləyərək ona malca yazır. Hamiləlik və laktasiya dövründə istifadəsi isə belədir. Hamiləlik zamanı preparatın qəbulu həkim nəzarəti altında aparılmalıdır. Müalicə dövründə süd vermə dayandırmaq lazımdır. Həm bunu istifadə edəndə südü saxlayırsınız, uşağa süd vermirsiniz. Doza həddinin aşılmasında göstərilən simptomlarsa belədir, yan təsirlərin kəskinləşməsi. Yəni dozanı niyə aşırsan ki? Müalicəsi Məd mədəni yumaq, yəni həmin artıq o problemin də müalicəsini belə eləmək olar ki, mədəni yumaq aktivləşdirilmiş kömür qəbul eləmək və simptomatik müalicə aparmaq. Yəni onu həkim təyin eləyəcək. Əziz dostlar, bu videonun da sonuna gəldik. Ümid eləyirəm ki, videolarımızı bəyənirsiniz. Hoşunuza gəlir. Mən çalışacağam ki, hər həftə artıq ıı, bir dərman haqqında videolar paylaşım və siz də öz fikirlərinizi mütləq şəkildə kommentar yarlarda yazın. Onların əlavə Gepafos alın istifadə eləyin ki, sizin qaraciyərinizi qorumaq üçün çox önəmli təsirləri olacaq və Instagram səhifəmizə abunə olun, YouTube kanalımıza, TikTok səhifəmizə, WhatsApp-dan öz fikirlərinizi yazın və xüsusi ilə hər videonun altına baxanda öz fikirlərinizi mütləq şəkildə yazın, bunu xahiş eləyirəm sizdən və yerdə qalır bir şey, geriyə bir şey qalır. Növbəti video gələn həftə olacaq, yəqin ki. Və geriyə qalan şey də odur ki, gələn həftə video yüklənə nə qədər, ən az ona qədər özünüzə çox yaxşı baxın, sağ olun, sağlam olun. Növbəti videolar da görüşənədək, hələlik.